Salam, mən Səmədov Elgün, özüm ixtisasla ümumi cərrahım. 2006-cı ildə Azərbaycan Tibb Universitetini bitirmişəm. Hərbi tibb fakültəni bitirdikdən sonra Müdafiə Nazirliyinin müxtəlif hərbi hissələrində hərbi həkim olaraq işləməyə başlamışam. İlk hərbi xidmətimi bitirdikdən sonra bizdə ixtisas seçimi oldu. Mən də ixtisas seçimi cərrah olaraq seçdim. Nəyə görə cərrah? Çünki uşaqlıqdan istəyirdim ki, cərrah olam və ona görə də tibb universitetinə girmişdim. Hərbdə də belə bir fürsət oldu. Ümumi balım da çatırdı. O vaxt bizdə internatura idi. Ümumi cərrahiyyədən ixtisasına yiyələndim. Sonra Mərkəzi Hərbi Klinik Hospitalda internatura keçdim və cərrahiyyə ixtisasına yiyələndim. Və daima bir arzum var idi ki, daha yaxşı bir yerlərə gələm, daha yaxşı əməliyyatlar edeyim. Daima içimdə belə hədəfə çatmaq istəyi var idi. Sonradan fürsət oldu Gülhanə Hərbi Tibb Akademiyası. Bizim Müdafiə Nazirliyinin əməkdaşlığına başladılar. Mən də o vaxtı yenə də orta balım, nizam intizamım, dil səviyyəm yaxşı olduğu üçün ümumi cərrahiyyə ixtisası üzrə mən təyin edilmişdim. Orada 4 il ixtisas artırma kursu şəklində bir keçdik, tamamladıq. Öz ixtisasımıza yiyələndik. Daha təcrübəli ümumi cərrah kimi Azərbaycana döndüm. Sonra 2 il orada Silahlı Qüvvələrin Baş Klinik Hospitalında abdominal şöbədə işlədikdən sonra öz arzumla ehtiyata buraxıldım. Sonra müxtəlif özəl klinikalarda, həmçinin 1 ilə yaxın Milli Onkoloji Mərkəzində işlədim. Ondan sonra yenə öz istəyimdən ayrılaraq özəl klinikalarda fəaliyyətimi davam etdirirəm. Hal-hazırda Leyla Medical Center-də ümumi cərrahiyyənin şöbəsi müdürü, direktorun cərrahi üzrə müavini vəzifəsində işləyirəm. İl ərzində bizim akademik məqalələrimiz də çıxır, bizim tədqiqatlarımız da davam edir. Ondan başqa nadir gördüyümüz əməliyyatları, xəstəlikləri biz artıq beynəlxalq arenada paylaşa bilirik. İl ərzində ölkə içində və ölkə xaricində elmi məruzələrimiz olur. Gördüyümüz işləri, təcrübələri paylaşırıq. Ümumi cərrah kimi mən 2009-cu ildən çalışıram, aktiv, amma Gülhanədəki təhsilimi bitirdikdən sonra daha aktiv, daha geniş, həcmli əməliyyatlar edərək davam edirəm. Bu da 2015-ci ilin sonlarının 2016-cı ilin əvvəllərinə ibarətdir. İstər böyük xəstəxanada işlədiyimdən dolayı, istər Gülhanədə təhsil aldığımdan dolayı əməliyyat təcrübəmiz həddindən artıq çoxdur. Onkoloji xəstəliklərin yaratdığı cərrahi xəstəliklər olsun, istər bədxəstəlik işlərindən yaranmış cərrahi xəstəliklər olsun, daha çox bu növ əməliyyatları icra edirik. Çünki təhsil aldığım müddətdə xüsusilə Gülhanə cərrahları bu ixtisasda daha uzmanlaşmışlar. Biz də təhsilimizi bu yöndə aldığımız üçün fəaliyyətimizi bu yöndə davam elətdiririk. Tibbdə heç bir zaman ixtisaslar, təcrübələr, kurslar bitmir. Buna görə də mən daima il ərzində ən azı 3-4 dəfə xarici konferanslarda olam və qısa 2 həftəlik kurslara qatılıram. Daima öz ixtisasımı artırmaq üçün, müasir cərrahiyyəni öyrənmək üçün belə aktiv kurslara biz qatılırıq.